Ramazan bayramı bitdikdən sonra bazarda meyve tərəvəzin qiymətlərini öyrənmək üçün üst tutduq paytaxt bazarlarına. Bazarda məhsul qıtlığı müşahidə olunmur. Mövsümə uyğun hər nə desəm var. Satıcıların sözlərinə görə piştaxtalarda əsasən yerli məhsullar yer alır. Bəs görəsən qiymətlər necədir? Yerli məhsullar da var, xarici məhsullar ancaq ananasdır, banandır, apelsindir. Qalanlar yerli mallardır. Qiymətlər də ki münasibdir. Göycələr var 4 manata, 3 manata, çelik 2 manat 50 qəpiyə, 3 manata. Ondan sonra armudlar var 3 manat, 2 manata. Və belə də qiymətlər. Gilasın da qiyməti 10 manatdır, 9-a da satırıq. Meyvələrdə yerli də var və xarici də var. Əsas təşkili Türkiyə, xarici Türkiyə təşkilidir. Çeyrəkdə biraz dəyişiklik var. 5 ilə 3 arası, 2 arası. Gilasdakı dəyişir 12 ilə 5 arası. Göcədəki 7, 5, 4, 3. Məhsullar, gəlmə məhsullar var, İrandan gəlir. Yəni İran məhsulları 80 qəpi, 80 qəpi alırıq, 1 manata satırıq, 1.50-yə satırıq. Yeri məhsul bir gün gəlibdir, Masallı Badımcanlı. 1 manat 80 qəpiyə alışıdır, satışı 2.50, 2.30, 2.20, bax belə. Qiymətlər bu civarda dəyişir. Bu saat hal-hazırda xiyar nöqtə boyu 50 qəpiyidir, 70 qəpiyə satırıq. Pomidorlar da 1.40 alıb, 1.50, 1.70, 2 manat qiymətində yəni dəyişir. Müşahidələrimiz onu göstərdi ki, tərəvəzlərin qiymətlərində ciddi dəyişiklik olmayıb. Misal üçün, kartof 30-50 qəpik, soğan 50-70 qəpik, badımcan 1-3 manat, xiyar 50-70 qəpik, pomidorun qiyməti isə 1 manat 50 qəpik, 2 manat civarında dəyişir. Meyvələrdə isə vəziyyət biraz fərqlidir. Məhsulun qiyməti müxtəlifdir. Misal üçün, alça 3-7 manat, çiyələk 2-5 manat, gilasın qiyməti isə 5-12 manat civarında dəyişir. Bəs görəsən, ümumiyyətlə, qiymətlər niyə dəyişir? Məhsulların qiymətinə hansı amillər təsir edir? Kənd təsərrüfatı məhsullarının pərakəndə satış qiymətlərinə bir neçə amil təsir göstərir və bu amillərdən ən əsası bazarda olan bolluqla bağlıdır. Bilirsiniz ki, bazarda qiymətlər tələb təklif qanunu əsasında formalaşır, ölkədə liberal iqtisadiyyatdır və məhsul nə qədər bol olarsa qiymətlər bir o qədər aşağı olur və yaxud məhsul nə qədər qıt olarsa qiymətlər o qədər baxı olur. Bu baxımdan konkret məhsulun bazardakı qiyməti heç zaman stabil olmur. Yəni məhsul yenə çıxmağa başladıqda, hansısa mən konkret kənd təsərrüfatı məhsulundan deyirəm. Qiymətlər təbii ki baha olur və zaman keçdikcə bazarda məhsul bollaşdıqca qiymətlər aşağı enməyə başlayır və konkret bir nöqtədə stabilləşir. Ekspertlərin fikrincə, hazırda ölkədə istehlak bazarında kəskin qiymət artımı yoxdur. Effektiv üsullardan biri qiymət artımı ilə bağlı məhz daha çox istehsalın, yerli istehsalın formalaşmasından ibarətdir. Bunun üçün də biz görürük ki, dövlət aktiv şəkildə yerli istehsalın idxalın əvəz olunması siyasətinin həyata keçirilməsinə üstünlük verir. Eyni zamanda dövlət tərəfindən tənzimlənən tariflərin sabitliyi olduqca önəmlidir. Biz görürük ki, bu istiqamətdə də ciddi problem yoxdur və eyni zamanda şübhəsiz ki, valyuta bazarındakı sabitlik qiymət artımının qarşısını almaqdadır. Ona görə də bu gün Azərbaycanda qiymət artımı üçün heç bir fundamental səbəb yoxdur. Bəs bazara çıxan məhsulların təhlükəsiz olduğuna necə əmin olaq? Meyvə tərəvəz məhsulları bazara çıxarılmazdan öncə yoxlanılırmı? Qida təhlükəsizliyi qeydiyyatına alınmayan subyektlərin fəaliyyəti qida məhsulları sahəsində qadağandır. Qida təhlükəsizliyi qeydiyyatına alındıqda həmin təsərrüfatlar, həmin bağlar qida təhlükəsizliyi agentliyinin mütəxəssisləri tərəfindən qiymətləndirilir. Orada həmin məhsullardan nümunələr götürülərək ekspertiza aparılır. Meyvə və tərəvəzçilik məhsullarında müxtəlif gübrələrdən, pestisitlərdən, herbisitlərdən, fungisitlərdən istifadə olunur ki, bu da sonda həmin məhsulun qalığına çevrilə bilər. Belə qənaətə gəldi ki, məhsulun qiymətinə həm də onun keyfiyyəti təsir edir. Koronavirus pandemiyasının iqtisadiyyata vurduğu ziyana baxmayaraq, bazarda qiymətlər nisbətən stabildir.